Mən Fuad müəllimi dəstəkləyər. Fuad müəllimi vətənə layiqli bilən insanlardan biriyəm. Mən Fuad müəllimi dəfələrlə Rusiya kanallarında ermənilər, bizim əzəli, əbədi düşmənlərimiz olan ermənilərin necə susturduğunu şahid olmuşum. Mən Fuad müəllimi belə bütün xalq adından deyirəm ki, dəstəkləyirəm. Mən bilirəm ki, mənim ətrafım, mənim tanıdığım insanların hamısının Fuad müəllimə böyük rəğbəti var. Fuad müəllim əsl el oğludur, əsl vətənin oğludur, əsl vətəni sevən, patriot bir insandır. Mən çox arzu edərdim cənab prezidentdən ki, misal üçün, Fuad müəllimin xarici işlər naziri qoyar və yaxud Fuad müəllimi Azərbaycanın Rusiyadan səlahiyyətli sədri təyin edir. Çünki Fuad müəllim bunların hamısına layiq olmalıdır. Mən onu öpürəm, bağrıma basıram, Fuad müəllimə eşq olsun. Hamımız Fuad müəllimə səs verir. Çox sağ olun, minnətdarım.